Ukrayna ordusu son sutkada 28 yaşayış məntəqəsini işğaldan azad edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Facebook'da məlumat yayıb. Bildirilib ki, Ukrayna ordusu Demidiv, Dmir, Litvinovka, Gavrilovka, Kozarovici, Jovtneve, Qalibovka, Yasnogradka, Talakun, Sukolutçaya, Lipivka, Qavronişna, Makovışi, Nikolayevka, Xmilna, Rudnaya, Şevçenko, Bobrik, Stary Basan, Nova Basan, Makiyevka, Pogrebi, Bajanovka, Volodomirovka, Şinyakovka, Salni, Sofiyevka, Gavrilovka yaşayış məntəqələrini işğaldan azad edib.